Sən müəyyən əmr almadan onu ora keçirsən və yatmış birini öldürürsən. Yenə də deyirəm, Xocalıda olan əsgər, Xocalıdakı müharibə bambaşqa bir şeydir. Yəni Xocalı və ya da digər şeylər. Amma hal-hazırda o postda dayanan əsgər, orada yatan əsgər sənin torpağında olsa belə, bəlkə də bu proseslərdən sonra olub. Bəlkə də ora istəyərək getməyib. Bəlkə də ora yəni məcbur dayanıb orada. Son günlər sosial şəbəkədə televiziya verilişlərinə psixoloq kimi dəvət olunan Nərmin adlı birinin Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimov haqqında fikirləri ictimaiyyətdə böyük qınağa səbəb oldu. Bununla bağlı açıqlama verən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavini Tural İrfan bildirib ki, məsələ ilə bağlı dövlət təhlükəsizlik orqanları ciddi ölçü götürməlidirlər. Bu sayğısızlıqdır və millətin milli ruhuna zərbə vurmağa cəhddir. Müəyyən məsələlər var ki, onlar toxunulmaz qalmalıdır. Bizim milli qəhrəmanlarımızdır, tarixi dahi şəxsiyyətlərimizdir, dövlət atributlarıdır və s. Həmin xanımın mən hesab edirəm ki, o qədər də geniş dünya təfəkkürünə, dünya görüşünə malik olmayan bir insandır. Sadəcə olaraq məqsəd yönlü şəkildə onu idarə olunmuş hesab edirəm. Hansısa təsirlərin gücü nəticəsində onu o cür danışdırıldığını hesab edirəm və onun haqqında müəyyən milli məsələlər də səsləndirilir ki, erməni millətinə məxsus olmasını. Bu da təbii ki, araşdırılmalıdır və xüsusi olaraq da bizim konstitusiyamızda düzdür, hərçənd ki, milli irqi ayrı-seçkilik salınması qanunla qadağan olunub. Lakin təbii ki, mənfur bir millətin bu cür təsirləri və belə deyək ki, təzahürləri baş verərsə, bununla da dövlət təhlükəsizlik orqanları ciddi məşğul olub ölçü götürməlidirlər. Ancaq bu məsələ təbii ki, ictimaiyyət arasında geniş qınağa səbəb oldu və bir növ şəhidlərimizin ruhuna bu sayğısızlıq oldu. Milli qəhrəmanımızın ruhuna təhqir oldu. Həm də bir növ erməni millətini bir məzlum kimi, məzlum obrazında göstərməyə cəhdlər oldu və buna görə də mən hesab edirəm ki, bu cür məsələlərin ictimaiyyət arasında yayılması və belə şəxslərin dilindən söylənilməsi, millətin milli ruhuna belə deyək, hardasa zərbə vurmağa cəhdlər göstərilməsi birbaşa dövlət orqanları tərəfindən tənzimlənməlidir və bunun qarşısı sərt şəkildə alınmalıdır. Eyni zamanda mən qeyd etmək istəyirəm ki, Mübariz İbrahimov dini tərəfdən baxsaq, bu xalqın İmam Hüseyin timsalındadır. Dünyəvi yöndən baxsaq, tarixi yöndən baxsaq, Mübariz İbrahimov bu millətin Cavad xanı hesab olunmalıdır. Çünki belə şəxsiyyətlər bəlkə də 100 ildən bir doğulur, yaşayır. Həmçinin həmin xanımı deyək ki, əleyhinə olan, onu təhqir edən müəyyən Facebook istifadəçilərinə də əlaqədar olaraq da bildirmək istəyirəm ki, yəni bir növü onların təhqir etməsi də bu məsələnin daha da alovlanmasına səbəb oldu. Və o xanımın əgər arxasında kimlərsə hansı məqsədə çatmaq istəyirdisə, bir növü onlar da onun məqsədinə çatmağına yardımcı olmuş oldular. Çünki onu təbliğ edib sanki artıq Azərbaycan bütün onu tanıdı və getdikcə də bu tanışlıq genişlənir. Həmçinin mən müəyyən o Facebook səhifələrində də görürük ki, hətta mənfur erməni millətinin müəyyən nümayəndələri də ona öz dəstəklərini nümayiş etdirirlər və bir növü Əkrə Məclisli obrazında ondan bir müsbət obraz yaratmaq istəyirlər özlərinə xas. Ona görə bu yaxşı olardı ki, vaxtında bu məsələnin qarşısı alınsın. Araşdırması jurnalist Savalan Talıblı isə bildirdi ki, o fikirləri ilə təkcə Mübariz İbrahimov deyil, bizi də təhqir edib. Əlavə etdi ki, onun üzr istəməsi də bağışlanmazdır və daha ciddi tədbirlər görülməlidir. Nərmin xanım təkcə Mübariz İbrahimovu təhqir eləmir. O videonun əvvəlki yerlərinə baxsa orada görərik ki, həmin Nərmin xanım orada qan məsələsindən bağlı bəzi məqamları çatdırır. Orada söyləyir ki, Azərbaycan xalqının müxtəlif millətlərlə qanı qarışıb, siz öz qanınızdan xəbəriniz varmı? Təxminən fikir belə idi. Və orada bir nüans da var idi, həmin xanım qeyd edirdi ki, bugün Xocalıda Xocalını qınayanlar evdə arvadlarının uşaqlarını döyür. Təxminən fikrin ikinci hissəsi də belə idi. Əslində burada da bir təhqir var. Necə ki, Əkrəm Əhlisli ömür boyu bütün əsərlərində, hekayə və povestlərində Azərbaycan xalqını təhqir eləyib. Orada Əkrəm Əhlisinin obrazlarında da baxsanız görərsiniz. Xanım üzr istəyir ki, mən onun valideynlərini üzr istəyirəm. Əslində, əgər vətən üçün ümumi bir qəhrəman varsa, o təkcə onun valideynlər üçün deyil. O bütün Azərbaycan xalqının övladıdır, qardaşıdır. Əslində, bu təhqirdir. Onun məncə üzr istəməsi də bağışlanmazdır. Ona daha ciddi tədbirlər görülməyini mən istəyərdim. Və ölkə prezidentinin sərəncamından milli qəhrəman adına layiq görülən, eyni zamanda ölkə prezidenti onun dəfnində iştirak edirsə, məncə buna lap yuxarı səviyyədən, belə deyək ki, bir nəsə görürsün.